Ay, olacak. Neçə yaşın var? 5. Bəziyəyə görə söyüşsən? Bəs başqaları söyləmir. Başqaları söyür. Çünki elə onlar özləri göbələydi. Amma sən söyüş söymə. Çünki kişi söyməz. Mən danışım, qulaq as. Bir zaman bir-birini söyən bir neçə yoldaş. İndi mənə görə birləşib olurlar qardaş. Nə var, nə var, nəriyə gedib deri qabağa. Ona görə də çoxları düşüb əl ayağa. Xalq sevir məni, verir mənə qiymət. Ona görə də çoxları edir xəyanət. Nə deyim mən bugün kərəbçilərə? Oxuyub rep özümüzü bənzədirik zəncilərə. Zəncilər də belədir adətən ənə. Zəncilərdən soruşsam deyəcəkdir mənə nə. Anası ildə bir dəfə dəyişir ər. Bası gündə bir inəndir gecələr. Aç gözlü bax seriyalarda gör həyat necədir. Onların həyatı başdan başa bir tapmacadır. Nə olar ki onlardan gəlib digib qob. Onlar üçün ana bacı hamısı olub qob. Axı öz musiqimiz, ənənəmiz, adətimiz. Bizim öz əqidəmiz var, bizim öz mənliyimiz. Axı öz tariximiz var, bizim öz millətimiz. Zəncilərdən bizə nə var, bizim öz qiriyyətimiz. Sən də bu xalqın evladı sən əlbət. Səndə də vardır demək əsr mərifət. Sənin üçün də mənim üçün də oxuna rəhmət. Söyüş söyməsən əgər budur həqiqət. Olduğun kimi görün, gördüyün kimi ol. Olmasan işi kimi çalış, kişi kimi ol. Gərək kişi olasan, biləsən kişi bilə. Olduğun kimi görün, gördüyün kimi ol. Olmasan kişi kimi çalış, kişi kimi ol. Qulaq, qulaq, qulaq. 300 il qarığa kimi yaşamaqdansa, 30 il yaşa, qartal kimi yaşa. Bilirsən mi məni sevmirlər niyə? Çünki söyüş söymürəm deyə. Anasına batısına hörmət qoyan insan özgəsindən anasına söyməz et zaman. Ana bacı külfətdir, ana bacı qriyyətdir. Bunları bilməyənlər hamısı bir qriyyətdir. Bir dər anam söylsəm döyərlər səni. Bir dər anam söylsəm söylərlər səni. Kimizə bəlkə bilə-bilə söydürür anasını. Kimizə bəlkə bilə-bilə söydürür batısını. Onlar üçün fərqi yoxdur namusu qriyyət. Pul olsun, mal olsun, olsun müsibət. Çox görmüşəm dostuna pul atanlar. Telefona görə, pula görə var yoxunu satanlar. Rap o deyil ki, söydürək nəslimizi. Rap o deyil ki, itirək əslimizi. Rap odur ki, düz deyəsən hər sözü ancaq. Heyif ki, çoxlarında yoxdur qanacaq. Sən də canım bu xalqın evladısan əlbət. Səndə də vardır demək əsil mərifət. Sənin üçün də mənim üçün də oxuna rəhmət. Söyü söymə səni gəl, bu da həqiqət. Olduğun kimi görün, gördüyün kimi ol. Olmasan kişi kimi çalış, kişi kimi öl. Olduğun kimi görün, gördüyün kimi ol. Olmasan kişi kimi çalış, kişi kimi öl. Sevginən bu milləti, səni də bu milləti yaradıb. Gör tanrı bu millət üçün nə gözəl nəymət yaradıb. Var bizim neftimiz, öz pambığımız, sərvətimiz. 9 iqlimli səfalı göşəli cənnətimiz. Məsəyim ay balaca, hər şeyimiz çoxdur. Nəyimiz çox olsa da bir şeyimiz yoxdur. Yoxdur ki, bir-birimizə dəstək olaq biz. Birləşək bir yerdə yumruq olaq biz. Amma ki, tək bizləri, bax belə adət. Biri qabağı gedəndə çəkirlər əlbət. Çəkirlər ayağına, çəkirlər onun. Həyat sadalam edir, bu cürlü qanun. Amma ki sən qorxma, görsən bir zaman. Cəmiyyətin arasında 500-lü insan. Dünənki qardaş bugün olubsa düşman. Zahiri mələk kimi, daxili şeytan. Səndəki el içində qazan məhəbbət. Qoy özü sevsin səni, xalq versin qiymət. Eybi yoxdur sevməsin 5-6 oğlan. Qoy təki sevsin səni, Azərbaycan. Sən də canım bu xalqın evladı sən əlbət. Səndə də vardır demək əsil mərifət. Sənin üçün də mənim üçün də oxuna rəhmət. Söyü söymə sənə gəl.